Nərimanovda 2 otaq 90 kvadrat metrlik mənzil satışa çıxıb. Gəlin layihəsi ilə tanış olaq. 28 kvadrat metrlik qonaq otağındayıq. Gördüyünüz bütün əşyalar qiymətə daxildir. Təmirdən sonra da mənzildə yaşayış olmayıb. Çıxarışlıdır, ipotekaya da yararlıdır. Layihəsi yelçəkəndir. Yəni həm sağ, həm sol istiqamətə baxır. İki otaqlarda bu demək olar ki, tapılmayan proyektdir. Qonaq otağının yan hissəsində mətbəxi, mətbəxin qarşısında vitraj pəncərəsi, həm də eyvanı. Buradan da metro parka, metroya 5 dəqiqəlik məsafəsi var. Buradan keçək hol hissəsini göstərim sizə. Holu açıq rənglərdən istifadə olunub, evə daxil olan kimi insanın ürəyi açılır. Sağ tərəfdə dolabı, qarşısında güzgüsü və keçək yataq otağına, genişliyi ilə seçilir. Qonaq otağı sahəsi qədərdir. Qarşısında da eyvan var. Daxilində də mebellərlə təmin olunub və son olaraq da hamam otağını göstərim. Aksesuarları quraşdırılıb. Mənzilin çıxarışı var. Açarı bizdədir. Ümumi məlumatlar da aşağı hissədə qeyd olunacaq. Maraqlı olan şəxslər bizlə əlaqə saxlaya bilər.